xəbər verdiyimiz kimi bugün səhər saatlarında havalimanı Mərdəkan yolunun Suraxanı dairəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Bakı şəhər sakini Mahmud Əzizov idarə etdiyi Mercedes markalı yük avtomobili ilə paytaxt sakini Tahir Abdullayevin idarə etdiyi Daewoo markalı sərnişin avtobusunu vurub. Qəza nəticəsində 5 nəfər ölüb, 25 nəfər yaralanıb. Xəbər zamanı xəbər verir ki, Mahmud Əzizovun qardaşı Rəhim Əzizli hadisə ilə bağlı Qafqaz infoya danışıb. Rəhim Əzizli bildirib ki, qardaşı ikinci kurs tələbəsidir və bütün sənədləri qaydasında olub. Qardaşımın sənədləri qaydasında idi. BC kateqoriyası üzrə sürücülük vəsiqəsi var. Qardaşım ikinci kurs tələbəsidir. Evdə olan günlər işləyirdi, yol xərcliyini çıxarırdı. Qardaşım elə dərsə tələsirdi ki, gəlib çatsın. Avtobusda çıxıb qarşısına, yük maşınını evə qoyub günorta dərsə gedəcəkdi. Qardaşı iddia edir ki, 19 yaşlı Mahmud yolda sürət həddini aşmayıb və avtobus onun qarşısına çıxıb. Qardaşım yuxulu olmayıb, avtobus 120 km/saatlıq sol zolaqdan qəfildən qardaşımın yoluna çıxıb. Qardaşım orta zolaqla hərəkətdə olub, o da sola çəkmək istəyəndə avtobusu arxadan vurub. Bununla bağlı video sübutlarımız yoxdur. Mən avtobus sürücüsünü birbaşa günahlandırmıram, ancaq hadisə belə olub. Avtobus sürücüsü sol zolaqdan bunun qarşısına keçib. Günahın 70-80% ondadır. Qardaşım yolda normal sürətdə gedib. Qeyd edək ki, Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə hadisə yük avtomobili sürücüsünün sükan arxasında yuxulaması səbəbindən baş verib. Belə ki, sürücü yuxuladığından avtomobil idarə etmədən çıxaraq avtobusa dəyib. Nəticədə avtobusda aşıb. Hadisənin necə baş verməsi ilə bağlı hələ ki, heç bir görüntü yayılmayıb. Dövlət Avtomobil Nəqliyyatı Xidmətindən isə bildirilib ki, yük avtomobilinin sürücüsü heç bir qanuni əsas olmadan fəaliyyət göstərib. Faktla bağlı Suraxan rayon polis idarəsində Cinayət Məcəlləsinin 263.3-cü ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Hadisəni törətməkdə şübhəli bilinən yük avtomobilinin sürücüsü Mahmud Əzizov həbs edilib.